dünyanın deyə bilmərəm. Amma biz bilirik ki, Şuşanın işğal görülür. Şuşanın alınması. Şuşanın alınması. Bəs dünya bu günü necə xatırlayır? Dünya heç nə bilmir. Kimdir xatırlanan? Azərbaycandan başqa kimdir bizim dərdimizə qalan? Gedibdi, 4 qətnamə var, heçəs yerinə yetirir. Necə? Şuşanın işğal olunmasın. Bəs dünya necə xatırlayır? Dünya olur, nə olmaq dünyadır. Biz bugün də bir şuşamızı itirmişik. Alınmaz bir qalamızı, yəni ki, itirmişik. Amma ki, qaldı ki, alınacaq, o qala yenə də alınacaq. Hər halda buzağın üstündə. Ya, şəxsən, mən bu yaşımda günü səhərdən bu qalanın alınmasında mən özüm iştirak etməyə hazıram. Candan başına. Dünyanın yaddaşında, yəni Hitler faşizmini Avropanı alandan sonra bizim o vaxtı SSR İttifaqına, yəni sayıcımıza İttifaqına hücum elədi. 40.022 iyununda. Ondan sonra bizim Azərbaycan yaşlı, Azərbaycan xalqının da diviziyalarımız, Taqanrov diviziyamız, Masih diviziyamız, yəni buna ən böyük müharibə uzunması da bizim Azərbaycanın nefti olur. Mən yəni dünyanın yaddaşında bir dənə Azərbaycan var. Qələbə kimi, dedi qələbə. Nəyin qələbəsi? Nəyin qələbəsi? 1.45-ci qələbə. Şuşanın işğalıdır. Öz də həmin günü Şuşanın işğalında mən bacım oğlu kosalarda vuruldu. 8-də 40 idi. Həmin gündə Şuşa alındı. Təbii ki, Azərbaycan yaddaşında biz bilirik ki, bu çox ağır günlərdən biridir. Şuşanın işğalı günüdür kimi yaddaşda qalıb. Amma dünya tarixində bu təbii ki, qəbul olunmayıb. Yəni bu bizim günahımızdır. Biz tanıda bilməmişik yetərincə. İkinci Dünya Müharibəsinin bitdiyi anlar kimi qalıb. Belə. Şuşanın işğalı kimi tanıyırıq. Yəni, sözün açığı bir çox mənbələ var ki, 9 may kimi də deyirlər bunu. Yəni, bilmiyorum, mənim üçün şəxsən yəni, sevindirici heç nə yoxdur. 9 may da elə də sevindirmir. Həmçinin yəni. Də 10 may da sevindirici deyil. Necə? 10 may da heç sevindirici gün deyil, adi bir gün yəni ki, bizim üçün. Amma bəzilər üçün o biraz başqa cürdə, dolayısıyla ailəvi keçirirlər, amma bizə heç bir adiyyatı yoxdur.